Sevgili hanımlar, sevgili beyler, aziz türler. Mən Azərbaycanın güneyindənəm. Azərbaycanın güneyi deyəndə Təbriz, Ərdəbil, Miyana, Zəngan, Urmiyə, Həmədan, Qəzvin, Muğan. Bravo! Və bugün Azərbaycanın kuzeyində 10 milyon insanımız, türkümüz yaşayırsa, Azərbaycanın güneyində 35 milyon. Bugünlərdə Türkiyə mediasında gedən həmin 35 milyonun birisi də mən. Və demək olar ki, vaxtıyla adı sanı yaşamış Əbülfəz Elçi bəyin yardımcısı olmuşam. Bu günlərdə Azərbaycanın güneyində istiqlalçı hərəkatın, istiqlal yürüdən hərəkatın demək ki, başqanım mənəm. Burada sizinlə bir yerdə olmaqdan çox şadam. Sizə mübarək olsun bugün, kutlu olsun. Zəngilan bizim, mən də bir dönem bu savaşda iştirak etmişəm. Və nə gözəldir ki, bu günləri Türkiyə Cumhuriyyəti dövlətim, mənim dövlətim və mənim dövlətim və mənim millətim bu Azərbaycanın, Türkünün kənarındadırlar. Mən Rus mediasını izləyirəm, yabancı medyaları izləyirəm. Xux gəlirlər, hay çəkirlər, huy çəkirlər. Amma Ali Başkomandanımız Cənab İlham Əliyev dayanıb söz birdir. Hədəf Xankəndidir. Xankəndi, bu Türkün sanımız Cənab İlham Əliyev dayanıb söz birdir. Hədəf Xankəndidir. Xankəndi, bu Türkün savaşıdır. Bu Türkün savaşıdır. Rus qorxuyor, başqaları da qorxuyorlar. Bir şey də yapa bilməzlər, Farsı da qorxuyor. PKK da, erməni teröristlər də bilməlidirlər. Türk topraqlarında onlara bir qarış topraq verilməz. Türk evladını, Türk insanını təhqir edə bilməzlər. Bu gələn Türk ordusudur. Ona görə də biz hamımız bir yerdəyik. Və gün keçdikcə bu günləri ermənilər təkcə bir Azərbaycandan yox, küllü Türk dünyasından savaşmaq istəyirlər. Bizim bu qələbəmiz Azərbaycanın qələbəsi Balqanlara dək, Doğu Türkistana dək, bütün millətimizi, Türk millətimizi ayağa qaldıracaq. Rus boyunduruğunu boynundan atıb bu millət. Keçdi o dönem ki, Ruslar bizə meydan oxuyar, qurtardı. Bu günləri bizim mühmətçikimizlə əskərimiz qol-qola çiğin-çiğinə omuz-omuzadılar. Hamıza eşq olsun. Bu şəndir ilə gəlib bu meydana, bu günləri bizim şəhidlərin anaları sevinir. Bugün biz orada gözəl insanlarımızı şəhid veririk. Ancaq dünya gördü ki, küllü türlər Vaşingtondan ta Moskvaya dək, Moskvadan Ankara İstanbul'a dək, İstanbul'dan Təbrizə, Ərdəbilə, Tehran'a dək Türk ayaqdadır. Var olsun millətimiz, var olsun millətimizin bugünü zəfəri. Hamıza